Eurovision mahnı müsabiqəsi dövründə bir grup vətənpərvər gənclər bu müsabiqənin başda keçirilməsində etiraz əlaməti olaraq Bakı Dənizkənarı Bulvarda etiraz aksiyası keçirmişlər. Onları 3 nəfərinə ömürlük həbs cəzası, 26 nəfərinə isə uzun müddətli 15 ilə qədər azadlıqdan məhrum etmə cəzaları verilibdir. Məhərrəm Bəşiroğlu 1989-cu ilin bir yaz günü Bakı şəhərində dünyaya gəlir. Bütün uşaqlar kimi o da məktəbə getmək yaşlısından da məktəbə gedir. Məktəbi bitirib hərbi xidmətə yollanır. Vətən qarşısında olan borcunu ləyaqətlə bitirib Bakıya dönür. Evlənir və bu evlilikdən iki uşağı dünyaya gəlir. Amma Məhərrəm onlara atalıq qayğısı göstərə bilmir. Ona görə ki, o da dostları kimi Milli Təhlükəsizlik Nazirinin işçiləri tərəfindən şərlənərək 14 il azadlıqdan məhrum etmə cəzasına məhkum edilir. Kərim bu Məhərrəm Bəşiroğlu Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 66.3-cü maddəsinə əsasən təyin olunan cəzaların qismən toplanmaq yolu ilə qəti olaraq 14 il müddətə azadlıqdan məhrum etmə cəzasına məhkum edilmiş. Cəzasının ilk 5 ilini həbsxanada, qalanını isə ciddi rejimin cəzaçəkmə müəssisəsində çəkməsi qərarı alınmış. Daimi tərtər hadisəsi ilə, tərtər cinayəti ilə həmin cinayət hadisəsini müqayisə edirəm. Orada vətənə xəyanət və ağızlarına gələn ittihamları, ittiham işçiləri doldurublar. Lakin orada bir dənə də fakt yoxdur ki, o şəxslərdən hansısa biri vətənə xəyanət eləsin, güya konstitusion quruluşa qarşı çıxsın, hakimiyyəti ələ keçirmək məqsədi gütsün. Belə-belə o ağla batmayan cəfəng İttihamlar verilirlər və o şəxsləri, gənc şəxsləri, ölkəmizin gələcəyi olan savadlı, ali təhsilli şəxslərin 3 nəfərinə ömürlük azadlıqdan məhrum etmə, qalan yəni 29 nəfərdir bir cinayət işi üzrə, yəni qalan 26 nəfərinə isə 15 il nə qədər azadlıqdan məhrum etmə verilirlər və onların hər birində 5 ildən 10 ilə qədər kürmə cəzası verilirlər. Yəni cəzadan əlavə onların Qobustan qapalı həbsxanasında saxlanılması qərarı. Mən çox xahiş edirəm cəmiyyəti Tərtər hadisəsi ilə, tərtər cinayəti ilə yanaşı bu cinayət hadisəsini də gündəmə gətirək. Bu insanları bu qanunsuz məhkum olunma vəziyyətindən xilas edək. Onların nəinki təkcə özləri, valideynləri, qohum əqrəbalar da bu məhrumiyyətlərə düçar olunublar. Günahsız insanlar o qədər ağır cinayətlərə də ittiham edirlər. Hansı ki, o cinayətlərin heç biri mövcud olmayıbdır. Yəni, söhbətimin əvvəlinə qayıdıram ki, bir tərəfdən törədilmiş cinayətin üstünün açılmasında dövlət maraqlı deyil, digər tərəfdən isə törədilməmiş, baş verməmiş cinayətlərə görə ona lazım olan insanlar, heç bəzən də lazım olmayan, məsələn, mən araşdırmışam ki, bu şəxslər, bu gənc insanlar, heç siyasi xadimlər də deyil, heç cəmiyyətin tanımadığı insanlar da deyil, bunları nəyə görə belə ağır cinayətlərdə ittiham ediblər? Bunları ittiham edən insanlar bizim məyər bu ölkənin düşmənləridirlər. Bunu erməni eləmiyibdir, bunu istintaq qurbanları eləyiblər, prokurorluq eləyibdir. Nədə maraqlıdırlar? Motivləri nədir onların? Məqsədləri nədir?